Türkiye Büyük Millet Meclisi'nin Adalet ve İnkişaf Partisi, Cumhuriyet Halk Partisi, Milliyetçi Hareket Partisi ve İYİ Partiyanın milletvekillerinin grup rehberleri Fransa Senatının Dağlıq Qarabağla bağlı qəbul etdiyi qətnaməni pisləyən birgə bəyanat yayıb. Bildirilib ki, Fransa Senatının qəbul etdiyi qətnamə beynəlxalq hüquqa görə olduğu yox dərəcəsindədir. Fransa Senatı özünü görməməzliyə vursa da, Birləşmiş Millətlər Təşkilatı Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi 822, 853, 874 və 884 saylı qətnamələrinə əsasən Dağlıq Qarabağ Azərbaycan torpağıdır və Fransa Senatının qətnaməsi beynəlxalq hüquqa görə yox dərəcəsindədir. Qarabağın Azərbaycan torpağı olduğu Fransa Prezidenti Emmanuel Macron tərəfindən bir neçə gün əvvəl bəyan edilib. Qarabağ Ermənistan tərəfindən belə tanınmadığı halda Fransa Senatının həqiqətlərdən uzaq bir qərar qəbul etdiyi çox açıq şəkildə görünməkdədir. 30 il müddətində Ermənistanın işğal altında qalan Azərbaycan torpaqları Azərbaycan ordusunun son aylarda qəhrəmancasına mübarizəsi nəticəsində işğaldan azad edilib. Azərbaycanın ərazi bütövlüyü bərpa edilib. Türkiyə olaraq bu haqlı mübarizənin və qazanılan zəfərin hər anında qardaş Azərbaycanın yanında olmaqdan qürur duyuruq. Azərbaycan ordusunun Birləşmiş Millətlər Təşkilatı Nizamnaməsinin 51-ci maddəsinə uyğun olaraq özünü müdafiə çərçivəsində apardığı əks həmlə əməliyyatı nəticəsində öz sahiblərinə qayıdan Azərbaycan torpaqlarının əbədi olaraq Azərbaycanın hakimiyyətində qalacağından zərrə qədər şübhəmiz yoxdur. ATƏT Minsk qrupunun həmsədrlərindən biri olmasına baxmayaraq, təxminən 30 il boyunca Ermənistanın qanunsuz işğalını görmək istəməyən, bitərəf olmaq əvəzinə bütün hallarda işğalçı Ermənistanın yanında yer alan və Azərbaycanın haqqını və hüquqlarını tanıyan bütün BMT qətnamələrinin heçə sayan, son zamanlarda Türkiyə qarşı ədavətdə sərhəd tanımayan Fransanın bu addımı bizim üçün təcrübəli olmayıb. Qətnamənin Fransa Senatında böyük çoxluğun səsi ilə qəbul edilməsi Fransanın gələcəyi haqqında narahatlığımızın artmasına səbəb olub. Fransa hökumətinin beynəlxalq hüquq və bölgədəki həqiqətlərlə ziddiyyət təşkil edən, əsassız iddialar, böhtanlar və ciddiyə alınmayacaq təkliflər ehtiva edən bu qətnaməyə diqqət göstərməyəcəyinə ümid edirik. Bu cür təxribatçı təşəbbüslərin bölgəmizə və dünyaya sülh və sabitlik gətirməkdən uzaq olduğunu xatırlatmaqla bərabər, ölkəmiz və qardaş ölkə Azərbaycan əleyhinə belə düşməncəsinə addımları atanların məclisimiz və əziz millətimiz tərəfindən qeydə alındığını elan edirik. Turan Ədalət, Baku TV.